sosial şəbəkələrin bazalarının Azərbaycana gətirilməsi bu həftə bir xeyli müzakirə olundu. Bu barədə süjetlər təqdim olundu. Günədoğru layihəsində də həmçinin ümumiyyətlə nə dərəcədə mümkündür bu və bunun bizə faydası, ziyanı nədir? Söhbət Facebook, YouTube və digər məşhur sosial şəbəkələrin bazalarının Azərbaycanda yerləşdirilməsindən gedir. Həm də Azərbaycanda yəni. Bəli. Mümkünlüyü məsələsinə gələndə əlbəttə bizim bazar, Azərbaycan rəqəmsal bazarı qlobal resurslar üçün əhəmiyyətli deyil. Yəni, burada böyük pullar yoxdur. Bu baxımdan biz özümüz vuruşsaq, biz özümüz Azərbaycanı rəqəmsal bir mərkəzə çevirə bilsək, Azərbaycan dünya qlobal magistral internet xətlərinin kəsişdiyi bir nöqtədə yerləşsə, qlobal resursların diqqətini cəlb edə bilər. Özləri maraqlı ola bilər. Özləri maraqlı ola bilər, bəli. Amma indiki şəraitdə bu mümkünsüzdür. O ki, qaldı, nə bizə faydası ola bilər? İndi mən düşünürəm ki, burada iki fayda var. Birinci, biznes maraqları. Bizim biznes maraqlarımız təmin oluna bilər. Yəni, hər il Azərbaycandan filan qədər pullar bizdən gedir bu qlobal resurslara. Facebooka gedir bir neçə milyonlar. YouTube-a gedir, Google-a gedir. Yəni, biz reklam xərcləri, marketing xərcləri, müxtəlif hosting xərcləri və s. milyonlarla vəsaitlər gedir. Azərbaycan o milyonlarla vəsaitdən bir qəpik də xeyir görmür. Ona görə mən hesab edirəm ki, əgər o bazalar bura gəlsə, onlar burada ofislərini açsalar, nümayəndəliklərini açsalar, məsələn, Azərbaycan internetini inkişaf elətdirmək üçün, Azərbaycan sosial mediasını inkişaf elətdirmək üçün oradan bəhrələnə bilərik. Və eyni zamanda da, bilirsiniz necədir, dünyada indi qloballaşıb, təbii ki, sosial mediadan sui-istifadə halları da var. Kimsə terrorçuluq üçün, bu sui-istifadə hallarının qarşısını almaq üçün gərək hökumətlər qlobal resursların rəhbərliyi ilə əməkdaşlığı qursunlar. Bu əməkdaşlıq olmadan bu mümkünsüzdür ki, bunun qarşısını alasan. İndi deyək ki, sabah kimsə bizim sosial mediadan bir terrorçuluq çağırış. İndi bizim ölkət bunu almalıdır, yoxsa böyük fəsadlar ola bilər. Əgər resursların sahiblərinlə əməkdaşlıq yoxdursa, indiki halda bu mümkünsüzdür. Onlar ofislər burada olarsa, deyək ki, əməkdaşlıq olarsa, hə, onda bunu reallaşdırmaq mümkündür. Ümumiyyətlə insanların sosial şəbəkələrdə müstəqil hansısa mövzu haqqında müstəqil fikir bildirmələri tamamilə normaldır. Tənqid də olar, tərif də olar, fikir bildirə bilərlər, müzakirə, polemika bunlar öz yerində. Bir də yeri gəldi, gəlmədi, ümumiyyətlə, belə deyək, lazımsız formada istifadə eləyib insanları təhqir edən insanlar olur. Əlbəttə, bu doğru bir şey deyil də. Bu cür təhqirə yol verən insanlar arxayındırlar ki, onların yeri bəlli deyil və tapmaq çətin məsələdir. Elədir mi? Bəli, tamamilə doğrudur. Çətin bu da doğru, əlbəttə, bu da düzgün bir şey deyil. Bilirsiniz necədir? Su-istifadə bu sosial media bizimdir, hamınındır. Bəli. Biz buradan bəhrələnirik. Bax, siz bəhrələnirsiniz, düzdür? Sizin burada kommersiya maraqlarınız var. Onun üzə Azərbaycanın bir çoxlu sayda vətəndaşları, onun üzərində biznes qruplar, əlbəttə. Bunların kommersiya maraqları var. Xeyli sayda insanlar oradan bilik əldə edir. Xeyli sayda insanlar oradan deyək ki, informasiya paylaşır. Bəli. Dövlət qurumları oradan istifadə edir. Yəni, bu artıq cəmiyyətin bir hissəsidir. Hamımızın burada marağı var. Ona görə biz özümüz bunu qorumalıyıq da. Bir virtual Azərbaycan var orada. Tamamilə doğrudur. İndi burada su istifadə ilə müxtəlif məqsədlər üçün deyək ki, kimisə təhqir böhtan üçün. Yəni, mən hesab edirəm ki, bu düzgün deyil. Amma bütün deyək ki, indi hərdən bəzən biz eşidirik ki, bu absurd gəlmişkən həmin məsələyə keçmək istəyirdim. Bu uzun illər həmişə aktual olub. Milli sosial şəbəkə brendi yaradılması. Əslində, mən bildiyimə görə bir neçəsi də yaradılmışdı. Onların aqibəti necə oldu? Deməli, bir təxminən bir 25 ildir mən bu sektordayam, IT sektordayam. Bir təxminən son 10-15 ildəki bu sosial media gündəmə gələndən sonra şəxsən mənim özümün müşahidələrim onu deməyə əsas verir ki, Azərbaycanda bir 10-15 dəfə buna cəhdlər olub. Mən şəxsən mənlə gəlib görüşüblər, əlaqə saxlayıblar, necə bunu inkişaf elətdirək, nəyiniyək, haradan pul alaq. Bəli, yaradıblar da. Milli Facebookumuz. Tamamilə doğru, neçəsini mən saymağa istəmirəm, neçəsi olub. Hamısı da iflasa uğrayıb. Hamısı da uğursuz olub. Heç bir uğurlusu yox. Heç birisi uğurlub. Bunun üçün, çünki bu elə gözlənilən bir şeydir də. Birinci odur ki, siz Facebookdan, nə bilim, qlobal resurslardan necə rəqabət apara bilərsiniz? Axı, milyardlardan büdcəyə malik. Bütün xidmətləri də verir. Siz bunu daha nə yeni verə bilərsiniz? Məni sizi necə məcbur edərsiniz ki, biz ora gələk? İkincisi, lap yeni xidmətlər verdin. Əladır. Siz bunu necə reklam eləyəcəksiniz? Necə populyarlaşdıracaqsınız? Burada reklam üçün, marketing üçün
üçün gərək 100 milyonlardan pul qoyasınız ki, əlbəttə, bu populyarlaşa bilər. İndi alternativ deyilə bilər ki, bəs niyə Çində belə, bəs niyə Rusiyada belə özlərininki var? Bunların əhalisi də böyükdür. Bunlarda müəyyən qədər şərait var. Həm orada biraz konservativ mühit var. Yəni, deyək ki, onların özünün deyək ki, qloballaşmağa meyilli olması, olmaması. Həm hökumət siyasəti nöqtəyi nəzərdən, həm də bir millət olaraq, onlar indi qlobala çıxışlar filanlar. Çinlə Rusiya özü üzr istəməli, özü dünya boyda bir tamamilə ölkədir. Doğrudur. Yəni, onunla bizi müqayisə eləmək olmaz. Ona görə mən hesab edirəm ki, özümüzün milli şəbəkəsi məsələlərinə diqqət yetirməkdənsə, mövcud sosial resurslardan, mövcud sosial media resurslarından Azərbaycan üçün daha da faydalanmaq uğrunda mübarizə aparmaq daha doğru olar. Daha doğru olar. Bəs, bəlkə bir internet forumunun prezidenti, Azərbaycanda uzun illər bu sahədə bir iş görmüş, qolunu çırmalayıb iş görmüş bir adam kimi, bəlkə elə siz bu missiyanı öz üzərinizə götürəsiniz. Elə bir milli sosial şəbəkə brendi yaradılar ki, amma çətin məsələdir, hamı Facebookdan ora axın. Yəni, siz təklif etsin, mən yaradım. Bəli, bəlkə bu işi elə... Əgər mənim gözümün qabağında olanlar ki, 10-15-ə iflas olubsa, mən nə üçün ora... Çətin məsələdir. Mən tövsiyə deyiləmirəm. Əlbəttə, indi kimlərsə özünü təsdiq etmək üçün, məsələn, ola bilər bizim yaxşı proqramçımız, gənc proqramçımız, nə bilim, kimsə özünü təsdiq eləmək üçün ora başvurursa, o özü orada, mən o normal ola bilər. Mən onu normal qarşılayıram. O yaradır orada əziyyət çəkir. Yəqin ki, bilirsiniz nə baxımdan, yəni uğursuzluq özü də gələcək uğurun açarı da axı. Bu yalnız bu konseptdən onu hesab eləmək olar. Yoxsa burada böyük nəticə gözləmək. Əgər kiminsə milyonlardan vəsaiti varsa ki, hə onda girib orada nəsə uğur qazana bilər.